Novruz qədim köklərə, mədəni və mənəvi qaynaqlara bağlı milli bayramımızdır. Tək Azərbaycanda deyil, digər türk dövlətlərində və bir çox qonşu ölkələrdə də qeyd olunur. Baharın gəlişi gecə ilə gündüzün bərabərləşdiyi gündə təbiətin canlanması münasibəti ilə şənliklər keçirilir. Novruz haqqında ilkin yazılı məlumatlar Kaşxarlı Mahmud Ömər Xəyyam Nizami Gəncəvinin əsərlərində qeyd edilib. Həmin əsərlərdə təkcə bayramın təbiətlə əlaqəsi deyil, həm də onunla bağlı mərasimlər və rituallardan bəhs edilir. Dünyanın yaranışında iştirak edən 4 ünsür isə Novruzu müşayiət edən 4 çərşənbədə qeyd olunur. Bəzi tarixçilər əsrlərin sınağından çıxan, Azərbaycan xalqının mənəvi dəyərlərini özündə yaşadan Novruzun tarixini Şumerlərlə, bəziləri isə Zərdüştlərlə əlaqələndirir. Hər bir xalqın tarixi onun folklorunda və adət-ənənələrində öz əksini tapır. Novruz bayramı da Azərbaycan xalqının ən qədim və milli bayramlarından biridir. Hər il Novruz bayramı adət-ənənələrlə, mərasimlərlə, rituallarla və təmtəraqlı şəkildə qeyd olunur. Novruz bayramı bizə əzadlarımızdan miras qalmışdır. Biz də Novruz bayramını, adət-ənənələri, mərasimi, ritualı ilə birlikdə qoruyub gələcək nəslə çatdırmağa borcluyuq. Novruz bayramında səməni düzəldilir. Səməni yaşıllığın, təbiətin oyanışının rəmzidir, ruzi bərəkətin rəmzidir. Gənclər əl-ələ tutuşub yallı gedərlər. Yallı bizim ən qədim rituallarımızdan, qədim oyunlarımızdan, rəqslərimizdən biridir. Yallı həm də birliyin, bərabərliyin rəmzidir. Tonqallar qədim türklərin ən şad günündə istifadə etdikləri simvollardan biridir. Tonqal həm istiliyin, günəşin rəmzidir. Qeyd edək ki, Novruz bayramı 2009-cu ildə UNESCO tərəfindən qeyri-maddi mədəni irs siyasına daxil edilib. 2010-cu ildə isə BMT Baş Assambleyasının 64-cü sessiyasının iclasında 21 mart tarixi Beynəlxalq Novruz günü kimi elan edilib.